Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Yanvarın 6-sında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədrliyi ilə 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda müşavirə keçirilib. Müşavirədə çıxış edən Prezident bildirib ki, 2020-ci ilin əsas yekunu torpaqlarımızın işğaldan azad olunmasıdır. Azərbaycan 44 gün ərzində tarixi qələbə qazanaraq öz torpaqlarını azad edib, düşmənə sarsıdıcı zərbələr indirib və Ermənistanı məğlub edib. 2020-ci ildə ölkəmizdə parlament seçkilərinin keçirildiyini, siyasi partiyalarla dialoqun gücləndiyini, kadr islahatlarının davam etdirildiyini deyən Prezident, pandemiyanın fəsadlarının aradan qaldırılması istiqamətində görülən işlərdən də danışıb. Dövlət başçısı diqqətə çatdırıb ki, ötən il iqtisadiyyat 4%-dən bir qədər çox azalsa da, qeyri-neft sənayemiz 11%-dən çox olub. Bundan əlavə, kənd təsərrüfatı, orta aylıq əmək haqqı və pensiyalar da artıb. Neft fondunun vəsaiti azalmayıb, əksinə o da artıb. Bununla da Azərbaycan öz valyuta ehtiyatlarını qoruyub. İlin sonunda, dekabrın 31-də daha bir şad xəbərin gəldiyini vurğulayan Prezident İlham Əliyev deyib ki, Cənub qaz dəhlizi onun son segmenti olan tam istismara verilib. Tarixdə ilk dəfə olaraq Azərbaycan qazı artıq Avropa məkanındadır. Prezident İlham Əliyev beynəlxalq qurumların ölkəmizdə gedən işlərə yüksək qiymət verdiyini, Dünya Bankının Doing Business hesabatında Azərbaycanın reytinginin artdığını, 190 ölkə arasında 28-ci yerdə qərarlaşdığını və 10 ən islahatçı ölkə sırasına daxil edildiyini bildirib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Naxçıvan-Iğdır qaz boru kəməri layihəsinin həyata keçirilməsi üçün zəruri addımların atılması barədə qərar imzalayıb. Qeyd edək ki, dekabrın 15-də Ankarada Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Türkiyə Respublikasının Energetika və Təbii Sərvətlər Nazirliyi arasında Naxçıvan Muxtar Respublikasına təbii qazın tədarükünə dair anlaşma memorandumu imzalanıb. Energetika Nazirliyindən verilən məlumata görə sənədi Azərbaycan tərəfindən Energetika Naziri Pərviz Şahbazov, Türkiyə tərəfindən isə Energetika və Təbii Sərvətlər Naziri Fatih Dönməz imzalayıb. Bugün Ermənistan kütləvi informasiya vasitələri Azərbaycanlılar S-300-ü necə vurdular başlıqlı video görüntülər yayıblar. Təhlükəsizlik kamerasına düşən kadrlarda Harupla düşmənin əvvəlcədən müəyyən edilmiş hədəfinin uğurla məhv edildiyi görünür. Ermənilər yenicə internetdə yayılan videonun 2-ci Qarabağ müharibəsi zamanı qeydə alındığına şübhə etmədiklərini deyirlər. Çünki Harup və S-300 yalnız Qarabağ savaşında üstə gəliblər. Deyə qeyd edilir. Xatırladaq ki, Azərbaycan Müdafiə Nazirliyi sentyabrın 30-unda bir gün əvvəl gedən döyüşlər zamanı Xocavənd rayonu Şuşa kənd ərazisində düşmənin bir ədəd S-300 zenit raket qurğusunun sıradan çıxarılması barədə məlumat yaymışdı. Erməniləri Kəlbəcər rayonunun Vəng kəndində yerləşən Xudavəng monastırına buraxmayıblar. Bu barədə Xudavəngi ziyarət etmək istəyən Ermənistan sakini Yevgeniya Yengibaryan öz Facebook hesabında yazıb. Milad günü xoşa gəlməz hadisə ilə başladı. Rəfiqəm ilə Xudavəngi gedə bilmədik. Ora səfərlərin hər bazar olmasına baxmayaraq məhz bugün orada olmaq istədik. Bizim 40 nəfər olmağımıza baxmayaraq, Həmçinin ziyarət etmək istəyənlərin sayında məhdudiyyətin olmaması bildirilsə də, bizim tərəf yalnız 30 ziyarətçini türklərlə rastlaşdırıb. Nəticədə 3-cü avtobusdan hamını düşürüblər. Hə, Xudavəngi ziyarət etmək düşmənlə razılaşdırmadan asıldı. Buyurun, yeni reallıq. Səninlə necə barışıb və dəli olmamaq məsələ budur deyə o öz Facebook hesabında yazıb.
Rusiya kütləvi informasiya vasitələri diplomatik mənbələrə istinadən Rusiya, Azərbaycan və Ermənistan liderlərinin yanvarın 11-də Moskvada keçiriləcək görüşü barədə məlumat verib. Milli Müdafiə Jurnalının baş redaktoru Rusiyalı politoloq İqor Karachenko gözlənilən üç tərəfli görüşü və müzakirə edilməli olan məsələləri şərh edib. Stat, əvvəla Ermənistan qüvvələri Azərbaycan ərazisindən tam çıxarılmalıdır. Bu, nəinki Ermənistan silahlı qüvvələrini, həmçinin de-facto mövcud olmayan, lakin özündə nə isə təsəvvür edən Dağlıq Qarabağ Respublikasının qanunsuz erməni silahlı birləşmələrini də əhatə etməlidir. Onların tərki silah olunması və demilitarizasiyası lazımdır. Azərbaycan ərazisində silahlı ermənilər olmamalıdır. Yəni, total silahsızlaşdırılma keçirilməlidir, deyə o bildirib. Karachenko hesab edir ki, həlli tələb olunan digər məsələ region üzrə işə düşməli olan nəqliyyat koridorudur. Üçtərəfli bəyanatda Azərbaycan və Naxçıvan arasında nəqliyyat koridorunun yaradılması dəqiq qeyd olub. Məsələnin həlli Ermənistanın maraqları çərçivəsindədir. Ekspert əlavə edib ki, son hərbi əməliyyatlar 30 illik işğal nəticəsində Azərbaycana yetirilən ziyanın həcminin qeydə alınması üçün beynəlxalq hüquqi strukturların cəlb olunması, daha sonra beynəlxalq ədalətin təmin olunması üçün Ermənistana qarşı məhkəmə iddiaları qaldırılmalı və bu vəsadətlər təmin olunmalıdır. Məlum olduğu kimi, AI-92 avtomobil benzininin və dizel yanacağının pərakəndə satış qiymətləri üzrə tarif tənzimlənməsi aparılıb və 5 yanvar tarixindən yeni tariflər tətbiq edilir. İqtisadiyyat Nazirliyi yanında Antihisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətindən bildirir ki, dizel yanacağının qiymət artımının kənd təsərrüfatı sahəsinə təsiri nəzərə alınaraq hökumət tərəfindən ayrılan subsidiyalar artırılacaq. Tarif dəyişikliyindən istifadəyə və əsassız qiymət artımına yol verilməsinin vaxtında müəyyən edilməsi və qarşısının alınması məqsədi ilə Antihisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti tərəfindən mütəmadi aparılan monitorinqlərin intensivliyi gücləndirilib. Dövlət Xidməti sahibkarları nəzərinə çatdırır ki, nəzarət tədbirləri zamanı qanun pozuntusu halları aşkar edilərsə, qanunvericilikdə nəzərdə tutulmuş ciddi məsuliyyət tədbirləri görüləcək. Bu hallar üzrə cinayət tərkibli əlamətlər müəyyən olunduqda isə toplanmış materiallar aidiyyəti üzrə hüquq mühafizə orqanlarına göndəriləcək. İstehlakçıların istehlak bazarında sui-istifadə və əsassız qiymət artımı halları ilə rastlaşdıqda Antihisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinə müraciət edə bilərlər. Azərbaycanda koronavirusa yoluxanların sayında kəskin azalma müşahidə olunur. Belə ki, son sutka ərzində koronavirus infeksiyasına 799 yeni yoluxma faktı qeydə alınıb. 2383 nəfər isə müalicə olunaraq evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada isə 26 nəfər COVID-19 virusundan vəfat edib. İndiyədək ölkədə ümumilikdə 222200 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 201596 nəfər müalicə olunaraq sağalıb, 2818 nəfər isə vəfat edib. Hazırda 17786 aktiv xəstə var. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar isə 9364, bu günə qədər isə ümumilikdə 2231993 test icra olunub. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.